Herkese salam deyirəm arkadaşlar. Yeni PUBG Mobile videosundayıq. İndi dünənki oyunumuzu sesli versiyası ilə veriləcəm. Burada yarıdan başlamış olsam da kayda. Hələ ki oyun gedir yəni. Burada qəşəng bu şeylər amma fərqli burada məruz qalır. Böyle göstərəm. Ona görə buradan manyak Orada oynuyor. sən. Məndə baş getdi valla. Fark ettiğin seni ki oyunculardı falan. Neyse, bomba çəkirəm və bomba bir saçmalıq yerə gedir. Bəxtin baba baba, biraz şey vereyim, mal kimi. Mal kimi aldım. O da mal kimi oynadı, mən də mal kimi oynadım. Bunu çəkirəm ki, şey olsun. Burada deyəsən ki, sətələyəcək mənim olduğum. Motor dedim, arxaya düşmək nə var? Mən narahatıram, o hara gedir. Neyse, burada böyle bir giriş elədim, almadı. Dalacam bunlar ki, motor çəkmək. Bu getdi. Yat aşağı Fəxri. Hayda. Qıqaşa bir dənə HS-də, prosta M4 ilə bunu ala bilmirəm. Burada ekran oyun kasır. Məncə Yenə 6x bir gözəl sprey gələcək. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, baba, baba, baba. Ha. Çox qəşəng sprey oldu. Fəxri burada çox vurur amma Fəxrini alıram sonradan. Fəxri məni burada vursa da. Baxın, baxın, çocuğa baxın. Skopu bağlayın, nasıl gəldi. Burada görürsünüz ki, otomatikdir. Amma deyir təkliyə qoyub oynama. Elə bil mən də təklilədim. Bu qaqaş da qəşəng eləyirəm. Qaqaşın dərdinə sağlıq. Çox qəşəng oynayır bu qaqaş da. Neçədə? 13 9. Ekran karnası. Burada ekran kaydını soruşur. Mən danışandan sonra mənim səsim getmir yəni. Qəşəng. Burada deyəcək baxın. Gəl indi çıxıb. İndi çıxıram sən vurmayacaksın da sən mənə vur. Qoy qəşəng yola. Sən mənə vur. Deyirəm yox oyna. Burada deyirəm yox oyna. Amma burada nətər olursa alıram onu. Neyse dəydiyinə görə ha, aman da mən nə olur. Buradan mal kimi açığa düşürəm, prosvallardan mallıq eləyir, vura bilmirlər məni. Bu qaqaş indi bayılacaq, bir dəqiqə. Sən yat aşağı. Fəxriyə də 3 HS dəyir, 3 HS dostlar. Fəxriyə 3 HS gedir. Eləmir. Burada diqqətlə baxın mən. Burada 2 sənə də vururam. Prosta ala bilmirəm heç birini. Çünki mərmim bir ailədə bir saya. Öz indi bu videoda səhv. Baxın, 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 bax düz böyrünə sıxıram, güllə çəkmirəm. Bağdadı oyun elədir. Və bir şey də nəzərinizə çatdırım ki, yeni YouTube kanalımıza abunə olub, bəyənərək dəstək ola bilərsiniz belə videoların arxası gəlmək üçün. Tümü açıb, bildirişlər də açıb video qoyduqca sizin xəbəriniz olacaq. Bomba atarım, o da onun arxasına gedir. Heyflər olsun. Bu qaqaş məni burada alır. Çox pis alır özü. Amma gəl bunların ikisini sıfır eləyəcəm. Səhv eləmirəmsə video. Yenə səhv eləyəcəm. Və hazır bu alım aldım eləyəcəm burada. Səhv eləmirəmsə. Ha. Yox, yox, alıram bunu. Bu mallıq eləyir burada, ilişdirir. Yox, ha, öləcəm, öləcəm, öləcəm. İndi yadıma düşdü. Fəxri, bu arada mən takım arkadaşım 2-2'ye girmişdi. 2 bəlkə 2-2'ye video çıxardarıq. 2 vs 1 düşdü. Bahçesini yandır. Get qaqa motorun içinə. 2 vs 1 düşdü. Aha, telefon söylüyor. Dostum. Deyir, mənə qaldırmamışdı, deyir. Və bunu uzaqdan qəşəng tarlayıram. Olmur, amma o da mən İki şey vurdum ya, bak. iki hesab vurur, deyir. Bir də nəzərinizə çatdırıram ki, abunə olaraq dəstək ola bilərsiniz. Səhifəmiz yenidir. Belə videoların davamı üçün oy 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 oy. Bildirişlər də açarsınız. Burada da deyəsən ala bilmirəm. Yoxsa alıram. Dəqiqə bunu verin gələcəkdə. Ala bilmirəm. Kasır, mən ekran kaydını açdığım üçün kasır, mən də telefon mən də qəşəng bir hesab dəyir. Qəşəngcə oyunun sonuna yaxınlaşırıq. Dur. Buna heç dəyir. Dururam deyəsən ona da vururam deyəsən. Səhv eləmirəm. İkisini də çox vurmuşam amma ikisi də təhlil ellər məni. Allah mən vurdum. Ona sən bağlı iki çəkmirəm. Öyle bir deyirəm ki, qardaş vurdum mən. Mallığa baxam bilərəm. Yaxşı, mən qıraqda durmuşam. Yox, bura deyirəm qıraqda durmalıda. O sırada dostum var idi, o da çıxıb vurmağa çalışır məni, amma onunla bir qəşəng sprey gəlir. Çox açıq oynayıram. Mənim hələ cihazım yaxşı deyil, yetkalar. Cihaz yaxşı olar. İt kimi oynayıram. Nəysə, deyim ki, videomuzun sonuna çatırıq. Bəyənləri alaram sizdən. Abunəliyi alaram, yorum. Bir iki yorum atarsınız, əlinizə sağlıq falan. Deyə. Belə videoların davamı üçün bəyənə bilərsiniz və yaxud yorumda görə falan verə bilərsiniz. İndi sağ olun, salamat qalın. Bugünkü videomuzun sonu. Sağ olun.